Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Böyük Britanya Ukrayna'ya 200 kilometreden çok menzile malik yüzlerle yeni uzak menzilli hücum pilotsuz teyyareleri ve hava hücumundan müdafiye raketleri gönderecek. Oxu24.com haber verir ki, Independent gazeti yazır ki, bunu Britanya hükümeti, krallığın baş naziri Rishi Sunak ve Ukrayna prezidenti Vladimir Zelenski arasında danışıklar ərəfəsində bildirib. Bundan əlavə Ukrayna ve Fransa prezidentleri Vladimir Zelenski ve Emmanuel Macron'un mayın 14-də Paris'də keçirilən görüşdə qəbul etdikləri birgə bəyannamədə Fransanın yaxın həftələrdə silahlı qüvvələrin bir neçə batalyonu hazırlayacağı və təchiz edəcəyi bildirilir.